Йосифа ханым ве Давид бей нече мүддет хэла Азербайджанда олачаклар. Как минимум год. А дальше, скажем так, жизнь в Баку очень отличается от жизни в Израиле. Нам нравится. Ага, вам и мы нравится. Сейчас, собственно, проверяем возможность открыть здесь постоянный филиал. Так что посмотрим. Но Гюзель, Азербайджан чим беемир ки, чим гелер Азербайджана кетмей истемир. Буйрун. Сули şirketi. Hatta. Çünkü çok beğenibler böyle. Çok güzel, çok güzel. Aziz valideynlerimiz. Hele ki buradadılar, bir valideynimiz telefon hattindedir. Alo. Mama nasıl veriyorsun? Beğenir. Buyurun, sualınızı ünvanlayın. Yosefa Hanım eşidir sizi. Rus dilinde deyim yoksa Azerbaycan'da deyim? Rus dilinde de diyebilirsiniz. Tercüme edeceğiz. Buyurun. Siz Azerbaycan dilinde deyin. Спасибо большое. Нашего ребенка нарушение стула, да? Ему сейчас 5 месяцев ровно. Зачем может тут связано? Eşitti sizi. 5 yaşı var uşağın, Naxçıvandan zəng ediblər. 5 aylıqdır. 5 aylıqdır. 5 mesecidir. Aha. 5 mesecidir. Problem stuldadır da. Smotrite. Qarnı üstündə çürüyəsən gedənmə sonra gedir. Живот болит нормально ходить не может. Ребенку 5 месяцев? Бәли. Да. Тогда нужно обязательно срочно его показать педиатру, потому что это могут быть различные серьезные проблемы. Самое, если что-то связанное, скажем так, с аутизмом раз, то тогда нужно посмотреть, нет ли у него непереносимости молока, потому что у очень многих детей вот с такими расстройствами у них есть проблемы с усвоением либо лактозы, либо казеина. И тогда нужно просто убирать молочные продукты из его диеты. Но так сказать по телефону это невозможно. Это врач-педиатр должен осмотреть ребенка, должен все проверить. Ребенок 5 месяцев, это очень маленький ребенок, очень нежный, поэтому необходимо его срочно показать к врачу. Ага. Siz rus dilində bilirsiniz, siz həkimin dediklərini eşitdiniz, amma tamaşaçılarımız üçün Səbinə xanımdan indi xahiş edirəm. Səbinə xanım, deyin tərcüməni. Aha, 5 aylıqdır uşaq. Aha. Göstərmək lazımdır, çünki böyük bir problemlər də ola bilər, amma ola bilər ki, sadəcə südə görə belə bir problem yarandı, amma düzgün diaqnoz ancaq həkimlər qoya bilər. Pediatra müraciət pediatra mütləq, bəli. Çünki çox balaca uşaqdır, bəli, 5 aydır, yəni. Özümüz belə heç nə deyə bilmərik onsuz da. Aha. Mütləq şəkildə həkimlə məsləhətləşmək lazımdır. Amma yəni ürəyinizdən keçirsə, Yosefa xanımın, David bəyin də müayinəsinə gətirə bilərsiniz. Mən yenə burdan sizə müraciət edirəm, əziz valideynlərimiz. Əgər övladlarınızda autizmdən əziyyət çəkən uşaq varsa, əqli gerilikdən əziyyət çəkən uşaqlar var, serebral iflicdən, yəni uşaq normal yerimir. Baxın əlamətləri, uşaq normal yerimir. Uşaq başqaları danışır, uşaq danışmır, gec danışır. Uşaq sizinlə normal uşaqlar kimi davranışı yoxdur, rəftarı yoxdur. Yəni bu kimi hallar, bunlar hələ ilkin əlamətlərdir. Bu ilkin əlamətləri ötər, keçər, yaxşı olacaq, böyüyəndə düzələcək, 2 yaşına çatanda düzələcək, 3 yaşı olan kimi hər şey düzələcək. Nənələr, babalar, analar, atalar, uşaqla... Əgər bu əlamətləri varsa, ehtiyatla davranıb mütəxəssisinə müraciət etmək lazımdır. Mən yenə deyirəm, hər işdə mütəxəssisin yanına getmək lazımdır.